Fəryad filminin baş qəhrəmanının real həyatdan götürüldüyünü bilirdiniz? Gəlin sizə göstərim. Səninlə əlaqə çıxıram. Eşidirəm. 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 Kimdir? Fəryad filmindəki başo obrazın adı İsmail, soyadı Hüseynovdur. Əslində bu soyad təsadüfi deyil. Çünki film eyni soyadlı şəxsin başına gələnlər əsasında çəkilib. Həmin şəxs Şıx batalyonunda döyüşən könüllülərdən olub. 1991-ci ilin dekabrında Kərkicəhan istiqamətində əsir düşüb. Əsirlikdən sonra isə 3 gün aç-susu saxlanıldığını deyib. Onun müharibədən sonrakı taleyi də fəcizalı olub. 2015-ci ildə evində tənha ölüb. 2016-cı ildə isə qızı anasını, yəni bu şəxsin keçmiş həyat yoldaşını öldürüb. Hətta bu hadisəyə Qızıl Məryəm qətli adı verilib. Söhbət Qarabağ qazisi Mehman Hüseynovdan gedir. Ruhu şad olsun. Bu arada kadırlardaki hansı aktörleri tanıdınız? R'de yazın.